44 günlük şanlı vətən müharibəsində Azərbaycan ordusu 30 illik işğala son qoyaraq torpaqlarımızı düşmən tapdağından azad etdi. Müharibə zamanı xalq və ordu birliyi qələbənin qazanılmasında müstəsna rol oynadı desək, yəqin ki, yanılmarıq. Müharibədən sonra da bu birliyin təcəssümü olaraq Yaşad Fondu qazilərimiz və şəhid ailələrinin problemlərini daim diqqət mərkəzində saxlayır. Onların təhsil və peşə hazırlığı, sağlamlıqlarının bərpası, istehlak kreditlərinin ödənilməsi və məişət şəraitlərinin yaxşılaşdırılması fondun əsas fəaliyyət istiqamətləridir. Yaşad Fonduna müraciət edən qazilərimizdən biri də 44 günlük müharibənin son günündə yaralanan və Yevlaxda yaşayan 2-ci qrup Qarabağ qazisi Anar Fərzəliyevdir. Müharibə başlayandan Müdafiə Nazirliyinin təlim-tədris mərkəzində kurs keçdikdən sonra gizli rütbəsi alan Anar, Füzuli bölgəsində yerləşən hərbi hissədə minatan bateriyada xidmət edir. Biz orada yani komanda müşahidə məntəqəsindən hər şeyi görürdük. Ermənilərin orada onların hücuma keçməsi, bizim hücuma keçməyimiz, orada müharibə, ermənin itkiləri, ermənilər orada nətər həskərlərini, zabit gizirlərini hamısını zincirlədiyi kimi maşına, ateş mövqeylərinə hamısını zincirləmişlər ki, qaçmasın. 82 mm-lik minatan bateriyanın tərkibində tuğ, Hadrut istiqamətində düşmənin canlı qüvvəsi və texnikasının məhv edilməsində fəal iştirak edir Anar. Şuşa istiqamətində 44 günlük müharibənin son günündə ürək nahiyəsindən yaralanır. Hadruta, Horadizə və nəhayət Bakıya aparılır və iki dəfə ürək əməliyyatı keçirir. Ona 2-ci qrup əlil statusu verilir. Evə qayıtdıqdan sonra mövcud bank krediti ilə bağlı Yaşad Fonduna müraciəti də müsbət qarşılanır. Yaşad Fondunun qaynaq xəttinə zəng elədim. 5 dəqiqə qədər olardı keçdi, mənə zəng gəldi ki, nə ilə müraciət elədim ki, bankım var, kreditim var. Onlar da sağ olsunlar. Dedilər, gəldilər, maraqlandılar, elədilər. Kimin nə qədər borcum var idi, onu avtomatik bağladılar özləri. Mənə zəng gəldi ki, gəl qızıllarını götür. 44 günlük müharibədə igidliklə iştirak edən qazimiz Füzuli, Xocavənd və Şuşanın azad edilməsinə görə eləcə də cəsur döyüşçü medalları ilə təltif edilib. Azərbaycan bayrağı yenə də dalğalanır. Yaşad Fonduna istehlak kreditinin ödənilməsində yaranan çətinliklə bağlı müraciət edən bir başqa qazimiz isə Asim Əliyevdir. Gizir Asim Əliyev 2016-cı ilin aprel döyüşlərində xüsusi təyinatlı qrupun tərkibində bayrağımızı Lələtəpəyə sancan igidlərimizdəndir. Deyir ki, bu yüksəkliyin əldə edilməsi həm ordumuzun qələbə əzmini yüksəltdi, həm də 2-ci Qarabağ müharibəsində döyüş əməliyyatlarında uğurun əsasını qoydu. Onların qrupu ötən il sentyabrın 27-sində başlanan əks hücumda da döyüş tapşırığını vaxtından əvvəl yerinə yetirib. İlkin olaraq bizim qrupa, xüsusiyyənatlı qrupa tapşırıq verilmişdi. İki hərbi hissənin arasından yararaq hakim yüksəklikləri ələ keçirtmək. İlkin olaraq biz Yastəpə yüksəkliyindən hücuma qoşulduq. Mən orada bir dəfə yaralandım. Döyüşdük bütün döyüş yoldaşlarımla döyüşərək. Füzulidə cəbhəni yardıq. Yarandan sonra kənd Horadizi ilk olaraq, ilk azad olan kənd Horadizi 27-si günü saat 3 radələri, 4 radələrində artıq biz azad eləmişdik. Asim daha sonra Cəbrayıl, Hadrut və Qubadlı uğrunda döyüşlərə də qatılıb. Bu əməliyyatlarda o 3 dəfə yaralansa da, döyüş meydanını tərk etməkdən imtina edib. Lakin Qubadlıda aldığı yara onu döyüşü dayandırmağa məcbur edib. Bakıya hospitala göndərilən Asim zəruri tibbi əməliyyatları keçirib və 2-ci qrup əlil statusu alıb. Mövcud çətinliklərlə bağlı Yaşad Fonduna müraciəti də müsbət qarşılanıb. Həmin ərəfələr krediti ödəyə bilmədiyimə görə biraz sıxıntılar var idi. Mən Yaşad Fonduna müraciət elədim. Qosifaldan çıxdıqdan sonra Yaşad Fonduna müraciət elədim. Yaşad Fondu mənim kreditimin ödənilməsinə köməklik göstərdi müraciətim əsasən. Daha sonra biraz ev yaşayış sahəsində yaşadığım evin mənzilin biraz təmirinə ehtiyac var idi. Yaşad Fonduna bir daha müraciət elədim. Yaşad Fondu onun da mənzilin də təmiri ilə bağlı bizim maddi qarşılığımızı ödədi. Aprel döyüşlərində və 2-ci Qarabağ müharibəsində igidlik göstərən Asim Əliyev iki dəfə igidliyə görə Füzuli, Cəbrayıl və Qubadlının azad edilməsinə görə medallarına, eləcə də 3-cü dərəcəli vətənə xidmət ordenləri ilə təltif edilib.
Yaşad Fondu şəhid ailələri və qazilərimizin problemləri və çətinlikləri ilə daim maraqlanır. Onların həll istiqamətində durmadan əməli addımlar atır. Fond, Samux rayonunun Qarayeri qəsəbəsində yaşayan şəhid Bayram Məmmədovun ailəsindən də öz köməkliyini əsirgəməyib. Atasız böyümüşdü Bayram, onu anası və babası böyüdüb boya başa çatdırmışdı. Qəhrəman şəhidimiz elə vətənini də anası qədər çox sevirdi. Bəlkə də daha çox. Bakıdakı hərbi hissələrdən birində həqiqi hərbi xidmətini başa vurmasına rəğmən, vətəninin çətin günündə onu darda qoymayaraq döyüş bölgəsinə yollanır. Ötən il müharibədən sonra ailə ilə görüşüləndə məişət şəraitləri ilə bağlı problemlər var idi. Anasının da dediyi kimi, yaşayış şəraitlərinin düzələcəyinə də Bayram söz vermişdi. Sözünü şəhidlik zirvəsinə ucaldığından tuta bilməmişdi Bayram. Onun vədini isə Yaşad Fondu həyata keçirdi. Mən o vaxt çox pis vəziyyətdə olmuşam, yəni sağ olsunlar. Yaşan Fond təşkilatçıları gəlib, evimizi baxıb, nəzarət ediblər ki, yox, bu yaşayış deyil. Pul ayırdılar həmin vəsaitlə. Mən də oğluma xatirə otağı olaraq gəlib gedənləri, yəni oğlumu yad eləyənlər üçün bir xatirə otağı, uşağımın şəkillərini, nəyi var onu, yəni... Düzüb qoşdum ki, oğlumda bir xatirə qalsın. Oğlumun sadəcə bir şəkil də məndən çox böyük xatirədir. Fondun ayırdığı vəsaitlə Gülnarə xanıma bir otaq və mətbəxtdən ibarət yeni bir ev tikilib. Məişət şəraiti yaxşılaşdırılıb. İndi ailə bayramı yad etmək istəyən qonaqları da burada. Ondan xatirə qalan şəhidimizin şəkilləri ilə bəzədikləri otaqda qarşılayırlar. Oğlunun igidliyi və şücayətindən söz açaraq.